Damla Neşriyatı, 2. Sinif Mentik, Beyin Gimnastikası kitabı, sayfa 11, sual 9. Bu sualımız şifreli əməllər bölməsinə aiddir. Bizə bir ədəd toplama, bir ədəd çıxma əməli verilmişdir. Əvvəlcə toplama əməlimizi yerinə yetirib, şəkillərin ifadə etdiyi ədədləri tapmalıyıq. Daha sonra tapdığımız bu ədədləri 2. əməlimizdə, yəni çıxma əməlində şəkillərin yerinə qoyub sualımızın nəyə bərabər olduğunu tapmalıyıq. Əvvəlcə təklik mərtəbə vahidlərindən başlamaq lazımdır. İstər toplama, istərsə də çıxma əməlini yerinə yetirərkən əvvəlcə təklik mərtəbə vahidinə baxmalıyıq. Görürük ki, iki eyni şəkil verilib və onların cəmi 8-ə bərabərdir. Yəni, şəkillər eynidirsə, bu o deməkdir ki, şəkillərin yerindəki ədədlər də eyni ədəd olmalıdır. Biz 8 ədədini iki eyni ədədin cəmi şəklində necə göstərə bilərik? Məsələn, 8 ədədini 3+5 şəklində göstərə bilərik. 1+7 şəklində göstərə bilərik. Amma bunlar bizim bu misalımızın tələbinə ödəmir. Ona görə ki, 3 və 5 ayrı-ayrı ədədlərdir. Bizə eyni ədəd lazımdır. Eyni ədəd 4+4 bərabərdir 8. Gördüyümüz kimi hər iki toplanan eyni ədəddir. Şəkillərimiz eynidir, ədədlərimiz də eynidir. 4+4 bərabərdir 8. Yuxarıdakı ədəd aşağıya olduğu kimi gətirilib. Əgər aşağıda 2 varsa, deməli yuxarıda da 2 var. 2 aşağıya gətirildi. İlk şəklimiz 4 ədədini ifadə edir. İkinci şəklimiz 2 ədədini ifadə edir. 42+11 bərabərdir. Hesablayaq. Əməlimiz bu şəkildədir. 42+11. 2+1 bərabərdir 1, 4+1 bərabərdir 3. Sual bərabərdir 31. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.